Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, mən Seymur Rəfiyev hər birinizi salamlayıram. Bu günlərdə sizlər üçün qalıqlı bölmə haqqında məlumat verəcəm. Qalıqlı bölməyə aid bəzi sualları izah edəcəm. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız. Miq və sertifikat hazırlaşan ibtidai sinif müəllimləri Riyaziyyat dərslərimizdən yararlana bilərlər. Əgər ki riyaziyyat dərslərimiz haqqında məlumat əldə etmək istəyirsinizsə, 051 644 31 54 nömrəsinə yazaraq ətraflı məlumat əldə edə bilərsiniz. Bütün ixtisas müəllimləri üçün müsahibə mərhələsində verilə biləcək bütün sualların izahı bir vəsaitdə cəmlənib, müsahibədən qızıl qaydalar adlı vebsaytımız Vəsaitimizi əldə etmək istəyənlər 051 644 31 54 nömrəsinə yazaraq məlumat əldə edə bilərsiniz. İndi keçirik bölmə haqqında məlumat. 1-ci sualımıza baxırıq. Bölünən 2790, natamam qismət 13, qalıq isə 177 olarsa böləni tap. Burda bölünən var. E, deməli, bölünən var, qalıqan qismət var, qalıq var. Əgər biz böl bölünənin qiymətini tapmaq istəyiksə, bölənin qiymətini tapmaq istəyiksə, o zaman bölünə ilə, yəni 2790-dan qalığı çıxmalıyıq. Çıxırıq 177-ni. Qalır bizim ədədimiz 2613 və 2613-ü nataman qismətə bölsək böləni taparıq. Bölək 13-ə. Bu da bizə verəcək 201. Bizdən də e, deməli soruşurdu böləni tapın. 201. Cavabımız E variantı. Yəni 2790 ədədini Biz 201-ə bölsək 13 natamam qismət, qalıqda isə 177 olacaq. Cavabımız E variantı. Növbəti sualımız ikinci sualdır. Bölən 17-dirsə, alına biləcək qalıqların cəmini tapın. Biz bilirik, ədədi 17-yə böldükdə 17-dən kiçik qalıqlarımız ola bilər. Yəni 16, 13, 14, 16-dan 1-ə qədər. Biz bunu tapmaq üçün n vurulsun n minus 1 bölünsün 2 düsturuna istifadə edərik. Yəni bölən 17 17-dirsə alınacaq qalıqların cəmini tapın. 17-ni biz vurarıq 16-ya, bölərik 2-yə. Olacaq nəçə? 17 vursun 16 bölünsün 2. İxtisar gedəcək 8. 17-ni də 8-ə vuranda 136. Alına biləcək qalıqların cəmi 136-ya bərabər olacaq. Sonra keçək 3-cü suala. Deyir ki, 7108 ədədini 45-ə böldükdə bölmə əməlində alınan qalığı tapın. 7108-i bölərik 45-ə. Bölmə əməlində alınan qalığı tapmaq üçün görək burada ilk öncə 70-i 45-ə bölərik, olacaq 1 dəfə. 45-i çıxsaq 26. 0-cılar bura. 260-ı 45-ə böləndə 5 dəfə. Olacaq e, 225. 225. Qalıq qaldı burada. E, deməli 35. 8 də gəldi. 358-i də 45-ə böləndə 7 dəfə olacaq 315. Qalığımız olacaq 43. Cavabımız B variantı. Növbəti sualımız keçək 4-cü suala. Bölən 14, natamam qismət 5, qalıq 13 olarsa, bölünənin bölünəni tapın. Bölən 14, natamam qismət 5, qalıq 13 olarsa, bölünəni tapın. Biz əgər ki bölünən verib, bölən verib, natamam qismət verib, yəni bölünən, bölən, natamam qismət, bir də qalıq. 14-ü vurarıq 5-ə, üzərinə də 13 gələrik olaca 14-ü 5-ə vuran da 70, 70-in üstünə də 13 gələndə 83. Bölünəni tapın, tapdıq 83. Cavabımız C variantı. Növbəti sualımız 5-ci sualdır. Deyir, iki ədədin fərqi 42-dir. Böyük ədədi kiçiyə də böldükdə natamam qismətdə 4, qalıqda 6 olar. Bu ədədlərin cəmini tapın. İki ədədin fərqi 42. Böyük ədədi kiçik ədədə böldükdə 4, qalıqda 6 olarsa, bu ədədlərin cəmini tapın. Deyək, a ədədi var, bir də b ədədi var. B olsun x, a olsun x + 42. Yəni x + 42-dən x-i çıxsam, fərq olacaq 42. Böyük ədədi kiçik ədədə böldükdə qalıqda 4 x + 42-ni bölər x-a natamın qismətdə 4, qalıqda 6 alınır. 4-ü x-a vurduqda 4x + 6, yəni bölünən, bölən, natamın qismət birdə qalıq. Bölünənin qiymətini tapmaq üçün böləni natamın qismətə vurub üstünə qalığı cəhsə bölünənin qiymətini verəcək bizə. Yəni x + 42-ni verəcək. 4x-dən x çıxıram 3x qalır. 42-dən 6 çıxıram 36. 36-nı da 3-ə böləndə x = 12. Bir ədədimiz 12-dir, digəri olacaq 12 + 42, yəni 54. 54. İndi 54-nı, 54-nı 12-ni toplayacağıq. 54-nı 12-ni toplasa olacaq 66. Biz də ədədlərin cəmini soruşurdu, olacaq 66. Növbəti sualımız 6-cı sualdır. 6-cı sual deyir ki, ata oğlundan 29 yaş böyükdür. Atanın yaşını oğlun yaşına böldükdə Na tamam qismətdə 4 qalıqda 5 olur. Atanın yaşını tapın. Bu da həmçinin e, bir az əvvəlki sual tipidir. Ata var, bir də oğul var. Ata oğlundan deyir 29 yaş böyükdür. Oğul xdsa ata x+29 yaşlı. Və atanın yaşını oğlun yaşına bölsə, yəni x+29-u x-a bölsək na tamam qismətdə 4 qalığıda 5 alınar. Atanın yaşını tapın. X-i 4-ə vuran da 4x üstünə gəl 5 = x + 29. 4x-dan x çıxanda 3x qalır. 29-dan 5 çıxanda 29-dan 5 çıxanda qalacaq 24 x də bərabərdir 8-ə. Oğlun yaşı 8-dir, atanın yaşı olacaq 37. Cavabımız C variantı. Növbəti sualımız 7-ci sualdır. 7-ci sualda bizə deyir ki, 8888 vurulsun 7777 vurulsun 9999 Hasilinin 5-ə bölünməsindən alınan qalıqların cəmini tapın. Biz burada necə yazarıq? 8000 son 2 rəqəmləri, ədədlərin son 2 rəqəmlərini 5-ə bölürük. 88-i 5-ə böləndə natamam qismətə baxmıram, əsas qalığı götürürəm. Qalıq qalır 3. 77-ni götürürəm son 2 rəqəmi. Bölürük 5-ə. Qalıq qalır 2. 99-u götürürəm, bölürəm 5-ə, qalıq qalır 2. E, 4, üzr olsun. 4. Alınan qalıqların bir-bir hasilini tapırıq. 3 vurulsun 2 vurulsun 4. 3 * 6 = 6 * 4 = 24. 24-ü biz bölürük 5-ə. 4 qalıq, e, deməli 5-i 4-ə vururuq 20, qalıqda da 4. Ən sonda bu ədədləri biz bir-birinə vursaq sonda nəticədə 4 qalığımız qalacaq. Cavabımız D variantıdır. Növbəti sualımız 8-ci sualdır. Dəyər ədədi 6-ya böldükdə qalıqda və natamam qismətdə eyni olan iki rəqəmli ədədlərin cəmini tapın. Birincisi Biz ədədi əcərçə 6-ya bölürüksə, 6-dan kiçik qalıq ədədlərimiz olar. 5 də nə ədədimiz olacaq. Bu tiplərdə əcərçə birinci ədədi axtarırsızsa, ədədi demir 6-ya böl, 6-nın üstünə 1 gəl. İlk ədədimiz olacaq 7. Hər növbəti ədədimiz 7-və artıq olacaq bir-birindən. Deməli, ilk ədədimiz oldu 7. Növbətə ədədimiz olacaq 14, növbətçi 21, 28 və 35. 5 dənə ədəd yaza bilərik. Bizdən də deyildi ki, iki rəqəmlilərnə iki rəqəmli ədədlərin cəmini tap. Burada da artıq 7-ni götürə bilmərik. Şərtdə bizə deseydi ki, 6-ya bölünən bütün qalıqda və qismətdə eyni olan bütün ədədlərin cəmini tap. Burada 7-ni 6-ya böləndə natamam qismətdə 1, qalıqda da 1 alınır. Da artıq o birsələni bölmürəm. 35-i də deyək ki, 6-ya bölsək, qalıqla qismət 5 alınacaq. İndi bunların biz cəmin axtarmalıyıq. 14, 21, 28 və 35. Onların da cəmi verəcək bizə 98. Cavabımız B variantı. Növbəti sualımız 9-cu sualdır. Deyir ki, qalıqlı bölmə əməlində qismət 23, bölən isə 11-dir. Bölünənin ən azı neçə ola bilər? Bölünən ən azı neçə ola bilər? Biz e, qalıqlı bölmədə bölünən bölən, natamam qismət bir də qalıq. Qismət verilib 23, bölən 11-dir. Bura 11-dir, burada 23-dür. Bölünənin qiymətini axtarırıqsa böləni natamam qismətə vurub qalıqların ən azınıdirsə 1 gələcəyi üstünə. 11-i vurarıq 23-ə, üzərinə də 1 gələrik. 11-i 23-ə vurub üstünə 1 gəlsə eləyəcək 254. Bölünənin ən az qiyməti 254 olacaq. Cavabımız B variantı. Növbəti sualımız 10-cu sualdır. Bölən 17, natamam qismət 9 olarsa, bölünənin ən böyük qiymətinin rəqəmləri cəmi neçə olar? Deməli, bölən 17, natamam qismət 9dsa 17-ni vurarıq 9-a və üzərinə gələcək 17-ni 9-a vursaq 153. Bölən 17dirsə qalıqlarımızın ən böyük olacaq qalıqların ən böyük olacaq 16. Gəlin baxaq. 153-ün üstünə 16-nı gəlsəm 169 eləyəcək. Və bunun da rəqəmləri cəmini soruşur bizdən. 1 + 6 + 9 16. Cavabımız B variantı. Növbəti sualımız 11-ci sualdır. 11-ci sualda deyir A bölünsün 28 = 31. Qalığının bölmə bərabərliyində A A ən çox neçə ola bilər? Deməli, əgər ki bölünən bölünən bölən natamam qismət 28-i vurarıq 31-ə və qalıqların ən böyüyün üstünə gələrik. Ağər ki 28-ə bölürüksə ədədi, ən böyük qalığımız 27 olacaq. Üstünə gələyik 27-ni. Bu da bərabərdir beləcə bizə 895. Cavabımız D variantı. Növbəti sualımız 12-ci sualdır. 12-ci sualda deyir bütün 3-ə bölünən iki rəqəmlilərin cəmini tapın. İlk öncə 3-ə bölünən bütün iki rəqəmli ədədlərin sayını tapmalıyıq. İlk 3-ə bölünən iki rəqəmli ədədimiz 12-dir, sonda 99-dur. Acərləki biz iki rəqəmli 3-ə bölünən ədədlərin sayını tapmaq istəyiriksə, böyük ədəddən 99-dan 12-ni çıxıb 3-ə bölüb üstünə 1 gələcək. 99-u 99-dan 12 çıxdıq, 87, böldük 3-ə, üstünə 1 gəldi, olacaq 30. Bu ədədlərin sayıdır. Ədədlərin cəmini tapanda böyük ədədin üzərinə kiçik ədədi gəlib 2-yə böləcək sayına, yəni 30-a. 99-un üstünə 12 gəlib, 2-yə bölsək, bö bölsək 2-yə, vursaq 30-a, bu da bizə verəcək 10665. Cavabımız C variantı. Bu tipli misallarda ilk öncə ədədlərin sayını tapmalısan, sonra ədədlərin cəmini axtarmalıyıq. Bu tipli videoların davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olun. Hər video izahlardan yararlana bilərsiniz.